Hər vaxtınız xeyir, ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişət Evinin studiyasında Leyla Səməndərdir. Türkiyənin Haber Global telekanalında İlham Əliyevin prezident seçkilərindəki qələbəsi və bu qələbəni təmin edən səbəblər ətrafında fikir mübadiləsi aparılıb. Proqramın qonağı olan ekspertlər dövlət başçısının uzaq görən siyasətini xüsusi olaraq vurğulayıblar. Bildirilib ki, məhz İlham Əliyevin irəliyə doğru baxışı 10 illiklər öncə yalnız xəyal edilə bilən hadisələri bugün reallığa çevirməyə imkan verib. Bu baxımdan məhz Türk dövlətlərinin qərb-şərq ticarətində aparıcı rolu öz üzərlərinə götürmələri və dünya ticarətinin əsas fiqurları halına gəlmələri diqqətə çatdırılıb. Qusarı avtomat satmağa gələn Bakı sakini yaxalanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, Qusar rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhər sakini Rahib Nuriyev saxlanılıb. Həmin şəxsin üzərindən Qusar rayonuna satmaq məqsədi ilə gətirdiyi bir ədəd Kalaşnikov markalı avtomat, bir ədəd patron darağı və 30 ədəd güllə aşkar edilərək götürülüb. Faktla bağlı Qusar rayon polis şöbəsində cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə Rahib Nuriyevin barəsində həbs qəti imkan tədbiri seçilib. Türkiyənin Marmara dənizində kargo gəmisi batıb. Report Haber Türkiyə istinadən xəbər verir ki, hadisə Balıkesir şəhəri yaxınlığında baş verib. Gəmidə 6 nəfərin olduğu bildirilir. Hazırda 3 gəmili axtarış xilasetmə tədbirləri həyata keçirilir. Məlumata görə ərazidə dalğanın hündürlüyü 3 metrə qədərdir. Ukraynanın Lvov şəhərinin Rusiya hərbiçiləri tərəfindən raket atəşinə tutulması nəticəsində yaşayış binalarına ziyan dəyib. Pəncərələrin şüşələri sınıb. Report RBK Ukraynaya istinadən xəbər verir ki, bu barədə Lvov şəhərinin başçısı Andrey Sadovoy bildirib. Onun sözlərinə görə raketlərin bəziləri şəhərə düşüb. Xəsarət alanlar barədə hələ ki məlumat yoxdur. Bildirilib ki, fevralın 15-də saat 5 radələrində Murmansk vilayətindəki Alineya hərbi aerodromundan 6 TU-95 strateji bombardmançı təyyarəsi havaya qalxıb. Təxminən səhər saat 5-də bir sıra bölgələrdə hava hücumu xəbərdarlığı elan edilib və sonradan Ukraynanın bütün ərazisinə yayılıb. Ukrayna hərbi hava qüvvələri Rusiyanın Qara dənizdən kalibr raketlərini buraxdığını bildirib. Məlumata əsasən səhər saat 8-dən sonra Kiyevdə partlayış baş verib. Dnepr və Zaporojyədə də yüksək səslə hava hücumundan müdafiə əməliyyatları aparıldığı bildirilib. Gəncə şəhərinin Məsəti qəsəbəsində ata və oğlu itkin düşüb. Məlumata görə fevralın 12-sində 1971-ci il təvəllüdlü Nəriman Süleyman oğlu Əliyev və oğlu 2008-ci il təvəllüdlü Rəvan Nəriman oğlu Əlizadə yaşadıqları evdən çıxıb naməlum istiqamətdə gedərək itkin düşüblər. Araşdırma aparılır. Qarabağ bugün UEFA Avropa Liqasının play-off mərhələsində ilk oyununu keçirəcək. Məlumata görə Qurban Qurbanovun baş məşqçisi olduğu komanda Portuqaliyada Braqanın qonağı olacaq. Qarşılaşma Bakı vaxtı ilə saat 00:00-da start götürəcək. Görüşü Danimarkadan olan Morten Krog idarə edəcək. Qeyd edək ki, tərəflər arasında cavab görüşü fevralın 22-sində Tofiq Bəhramov adına Respublika stadionunda gerçəkləşəcək. Belə, bugünlük bu qədər. Siz isə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.